Salam değerli şagirdlər. Bugün sizlərlə 25 yanvar 2026-cı ildə dəyər yayınlarının təşkil etdiyi sınaq 4 riyaziyyat suallarına baxacağım. Bu tip videolar üçün də kanala abunə ola bilərsiniz. Deməli, düzbucaqlı, üçbucaqlı bucaqlarının fərqi alfa çıxılsın beta bərabərdir 18. Cəmi də bilirik ki, 90 dərəcədir, bərabərdir 90 dərəcə. Toplayanda 2 alfa bərabərdir 108 dərəcə, alfa da bərabərdir 54 dərəcə. Kiçik bucağı soruşduğu üçün 90-dan çıxırıq 54 dərəcə. Cavab 36 edir. Növbəti sual. Kökləri 2 və 3 olan kvadrat tənlik qurun. x1 vurulsun x2 bərabərdir. Belə də yaza bilərik. X çıxılsın 2, x çıxılsın 3. Bunu da açanda x-in kvadratı çıx 5 üstəgəlsin 6 alınır B variantı. 28. A B-dən böyükdür. Belə olanda deyir hansına tam bölünür. Bunun açılışı 10A üstəgəl A-dır. Bunda da 11 B üstəgəlsin B-dir. O da bərabərdir 11A, bu daha doğrusu 11. Üstəgəl çıxılsın 11B bərabərdir 11 vurulsun A çıx B. Burada müsbətdir də, yəni 1-dən 9-a qədər, 8-ə qədər deyim, ədəd alına bilər. Buruqlardan biri 11-isə, deməli həmişə 11-ə bölünəcək. 29. Diametrləri 16 cm və 4 cm olan iki çevrə xaricdən toxunur. Əyri-üyrü çevrələr də çəkdim. Birinin diametri 16-dırsa, deməli radiusu 8-dir. O birisində də 4-dürsə, yəni baxın belə bir toxunma olacaq. O birisində də 4-dürsə, deməli radius 2-dir. Məsafə çevrələr arasında, mərkəzlər arasında, onda 8, 2, 10 eləyir B variantı. 10-da A elementin bütün elementi B-yə daxildir. Deməli sayılar A-da 3K-dır, B-də də 7K-dır. B-nin A-dan fərqi, yəni olmayan 7K-dan 3K çıxırıq, 4K edir də. 4K bərabərdir 84, K bərabərdir 21. A-nı soruşur. A elementi 3K idi. 3 vurulsun 21 bərabərdir 63 B variantı. ABCD paralelogramında B-yi tən bölən. Bura tən böləndirsə, burada avtomatik alfadırsa, burada alfa olur. Çünki tən bölənlər kəsişəndə 90 dərəcə ilə kəsişir. Bura onda 11-dir. Burada 11-dir. Burada deməli 18-dir. Perimetrdə bərabərdir 2 vurulsun 11 üstəgəlsin 18, 29 vur 2, 58 A variantı. 32-də 3-dəki hissəsi 40 olan ədəd. Deməli 40-ı biz bölürük 3-də 2-yə, bərabərdir 40 vurulsun 2-də 3, bərabərdir 60. 60-ın da 4-də 1 hissəsini tapırıq, edir 15 C variantı. 33K-nın hansı müsbət qiymətində bu kvadrat tənliyin 2 bərabər kökü var? Diskriminant bərabərdir 0 olanda 2 bərabər kökü olur və yaxud da 1 kökü olur. Onda diskriminant da bərabərdir B-nin kvadratı, K-nın kvadratı çıxsın 4 vurulsun A isə, yəni 4 vur 9 bərabərdir 0. K-nın kvadratı bərabərdir 16 vurulsun 9. K da bərabər kök altına 16 vur 9. O da bərabərdir. Plus minus 16-dan 4 çıxır, 9-dan 4 çıxır 12. Müsbət qiyməti soruşduğu üçün müsbət 12-ni götürürük biz. Sonra 35. Çevrənin AB və CD vətərləri O nöqtəsində kəsişir. Bir dəqiqə. Buradan 34-cü sual qaldı. Deməli, bura -3-dən 2 çıxanda, daha doğrusu kök altında 3-dən 2 çıxanda mənfi edir. 2-nin qabağa çıxarırıq. 2 çıxılsın, kök altında üstəgəlsin, kök altında 3 çıxılsın 1. Kök altında üstlər ixtisarcında 1 eləyir. Kökdən cavab mənfi çıxa bilməz, B ilə Y eləməz. 35. Çevrənin AB və CD vətərləri O nöqtəsində kəsişir. AO 8 cm olarsa, bura bir A, B yazıram. O nöqtəsində kəsir. Burada CD olsun. AO deməli 8 cm-dir. O B 9 cm-dir. CO 6-dır. Burada X-dir. Yazırıq 6x bərabər 8 vurulsun 9. 2 ixtisarcında bura 3, bura 4. Üstünə də 3 ixtisarcında 3, 12 eləyir Y variantı. 36. 120 ədədinin 5-3 ədədlərlə düz mütənsib hissələrə bölünməsindən alınan ədədlərin fərqini soruşur. 5, 3, 5K üstəgəl 3K bərabərdir 8K, o da 120. K da buradan 15. İndi fərqləri soruşur deyə 5K-dan biz 3K çıxıb 2K yazırıq. K-nın yerinə də 15 qoyanda 30 Y variantı. 27. Trapeziyanın
Oturacaqlarından biri 37-ci də sualda oturacaqlarından biri 12 santimetrdir. Daha doğrusu 10 santimetr. Orta xətt 12 ise o bir oturacağı soruşur. 10 üstə gəlsin x bölünsün 2 bərabərdir. Orta xətt 12 eləyir. Buradan da 10 üstə gəlsin x bərabərdir 24. X də bərabərdir 14. Y variantı. 38-ci sual. Daxili bir tərəfli bucaqlar bir-birinə bərabərdir. Xeyli 180 dərəcədir. Xarici bir tərəfli bucaqlar da 180 dərəcədir. Daxili çarpaz bucaqların cəmi 180 dərəcə deyil, bərabərdir. Xarici çarpaz bucaqlar bir-birinə bərabərdir. Bəli. Cavab D variantı. Uyğun bucaqların cəmi 180 deyil, bərabərdir. 39. 3x-i bu tərəfə keçirəndə 3x eləyir. 4-ü o tərəfə keçirəndə 12 eləyir. X də buradan bərabərdir. 4. 40. Bərabər yanlı üç bucaqda oturacağına bitişik üç bucağın təmböləni. Bu üç bucağı deməli 40 eləyirsə, bərabər yanlıdırsa, onda burada 80-dir. 180-dən də biz bu 160 çıxacaq bütün cəmi. O da bərabərdir 20. Deməli təpə nə qədər imiş? 20. 41 uzunluğu 16 pi olan çevrənin radiusu 2 pi r bərabərdir 16 pi. Pi'lər ixtisar edir. 2 ilə də 16 burada qalır 8. Deməli 8 cm çevrənin radiusudur. 43. Kvadrat tənliyin köklərinin cəmi o da bərabərdir. x1 üstə gəl x2 bərabərdir mənfi b. B-nin yerində də mənfi 5. B də onda bərabərdir 5. A variantı. Ədədin tam hissəsini tapın. 7-ni kökün altına salırıq. 49 vurulsun 3 bərabərdir. 145. 145 də 144 və 169-un arasında yerləşirsə, onda təqribi 12 tam neçəsə çıxacaq da 12 tam neçəsə, bizə tam hissəsini soruşur deyə 12. 45 tərəfi 6 cm olan bərabər tərəfli üç bucağın orta xəttdə bu üç bucaqdan ayırdığı üç bucağın perimetrini tapın. Deməli, orta xətt buranı 2 hissəyə böləcək. Burada 3 olacaq, burada 3 olacaq, burada 3. Bura 6-dırsa da 6-nın yarısı 3. Bizdən buranın perimetrini soruşur. Burada tərəflərin cəmi 9. Sonra 46 ədədinin 8%, yəni %8 deməkdir. %8-ə vururuq da əmin ədədi 0,8 B variantı. 47 çevrədə 50 dərəcəlik çevrənin 50 dərəcəlik qövsü. Baxın, tutaq ki, bura söykənən daxili bucaq nəyə bərabərdir? Bura 50-dirsə, bura onun yarısına 25-ə bərabərdir. 48-də baxın, x-in mümkün qiymətlərini tapın. Burada belə ola bilərdi, baxın belə. Bura tutaq ki, belə olanda bura alfa, burada beta, bura 90-90-dırsa, bura bir-birinə cəmi 4x üstə gəlsin 15, 180-ə bərabər olmalıdır. X 60 bərabərdir 180. Buradan 5x üstə gəl 75 bərabərdir 185. X bərabərdir 105. X də bərabərdir 21. Mümkün qiymətlərindən biri 21-dir. Artıq məlumdur. İkinci, baxın, bir belə ola bilər. Baxın, belə. Bir də belə. Burada fikir versəz, deməli, bir bura perpendikulyardır, bir də bura. Bura alfadır, burada betadır. Bura bir-birinə bərabərdir. Bura 90-dır, onda alfa betaya bərabər olacaq. Yəni 4x üstə gəlsin 15 dərəcə bərabərdir x üstə gəlsin 60. Buradan da x 3x bərabərdir 45. X-in o birisi elədi 15. Yəni 15 və 21-dir. 49-da kvadrat tənliyin köklərindən biri 3 olarsa, burada x1 vur x2 bərabərdir c bölünsün a-dır. Yəni k yazacağım o yerinə. Burada da o birisi də x1 üstə gəl x2 bərabərdir mənfi b bölünsün a, yəni k. Köklərindən biri, birinciyə 3 verirəm. 3 vurulsun x2 bərabərdir. C-nin yerinə 3 qoyuram. 3 bölünsün k. Buradan x2 bərabərdir. K-da 3 bölünsün 3. O da bərabərdir k-da 1. Yəni 3-də 1-ə vurursunuz. Onlar 3-lər ixtisar edir. K-da 1 qalır. X1-də buradan da yəni yerdən 3 qoyanda 3-də gəlsin x2 bərabərdir mənfi 7 bölünsün k. Burada mənfilər gedir də. Onda x2 bərabərdir k-da 7 çıxılsın 3. Sonra bunları biz, baxın, x2-lər bərabərdir də. Yazırıq 1 bölünsün k bərabərdir
K-da 7 çıxılsın 3. Hər tərəfi K-ya vuranda edir 1. 1 bərabərdir 7 çıxılsın 3K. Mənfi 6 bərabərdir mənfi 3K. K da bərabərdir 2. K-nın 2 olduğunu tapdıq. Bizdən o biri kökü soruşur. Gətirib bunun yerinə qoyaq. 3 vurulsun x2 bərabərdir 3 bölünsün 2. Hər tərəfini 2-yə vuranda 6 vurulsun x2 bərabərdir 3. x2 də bərabərdir 0,5. 50-ci suala baxıram. Deməli, düzbucaqlı üçbucağın hipotenuzu 75 cm-dir. Katetlərdən biri hipotenuzun 4%-dir. Yəni 75-in 4%-i bərabərdir 3. 4% kiçikdir. Yəni 3 vahid kiçikdirsə 75-dən 3 çıxırıq, olsun bura 72. Burada x-dir. Pifaqor teoremindən də 75-in kvadratından da x-in kvadratı bərabərdir 75-in kvadratı çıxılsın 72-nin kvadratı bərabərdir 441. X da bərabərdir 21. O biri katet 21 imiş. Şagirdlər, neçə səhv, necə düz yazdığınızı rəy bölməsinə qeyd edə bilərsiniz. Bu qədər. Sağ olun, salamat qalın. Kanalıma abunə olmağı da unutmayın.